yürüyüşün bittiği nöqtədəyik. Ağşəhər bulvarındayıq və burada da tələbələr yığılışı. Bir neçə dəqiqə bundan əvvəl efirə təqdim etdiyimiz flashmobdan bir neçə nüans diqqətə çatdırmaq istəyirəm ki, 3000-ə yaxın tələbənin yığışdığı və dəmir yumruq kozisiyasını həyata keçirmişdi o flashmobun iştirakçıları və maraqlı tərəfi odur ki, flashmob iştirakçılarının arasında həm şəhid ailələrinin uşaqları, eyni zamanda 1-ci və 2-ci Qarabağ müharibəsinin qazilərinin övladları da var idi və onlar hərəsi indi bir nöqtədə toplaşıb bax bu şüarları səsləndirirlər. Təşəkkür edirik ki, Vəfa, məhz yürüyüşlə bağlı əsas məlumatları bizə təqdim etdiyin üçün.